Anna Akopyanın İran səfəri və Əlimusa bəyin də qeyd etdiyi kimi orada belə bir tədbirin keçirilməsi, qadınlarla bağlı belə bir tədbirin keçirilməsi və Akopyanın orada iştirakı, xüsusi ona münasibətin bəslənilməsi barədə sizin fikirlərinizi almaq istərdik. Vallahi əvvəldə istəsəm deyəm elə bizdə bir məsəl var, bəlkə televizyonda bunu dilə gətirmək yaxşı olmuyor, amma anlamı budur ki, maraqlı bir şəraitdir. Yəni, İran gündəmdə, dünyanın gündəm məsələsi olmuş, özəlliklə qadınların haqlarını tapdaladığı üçün, özəlliklə qadınlara şiddət uyguladığı üçün və belə biz bunu bilirik, artıq 4 aydır İranda ciddi şəkildə aksiyalar davam edir və bu aksiyaların tətiyin çəkən də ittifaqən elə İranda sadəcə bir gənc qızın saçlarının 3-4 tanəsi məsələn eşdə qalıb bu məsələ üstündə öldürülür və indi dünya əslən bu məsələlə demək olar ilgidədir ki, İranda qadınların haqları pozulur. Baxın, belə bir şəraitdə gəlib İranda qadın haqqı üçün ya qadın məsələsi üçün bir konferans keçirmək və təbiidir ki, bu qonaqlığa ermənidən əlavə ayrısını tapıb çağıra bilməyəcəklər. Yəni, bu qonaqlığa ayrı bir adam gəlib qatılmazdı. Bunu biz nəzərdə alaq. O bir əldən, məndən biraz öncə hürmətli qonağımız söhbət elədi, onu da nəzərdə alaq. Baxın, Ermənistan çox belə ağır durumdadır. Ermənistanın umudu bir Rusiyaydı, bir İranıydı, bir də Fransaydı ki, buna dəstək versin. Təbən Batı ölkələrinin bəzilərinə də umudu var idi. Bəli, özəl olaraq bu üç dənə idi. Yaxşı, Rusiyanın ki, durumu məlumdur, bəllidir, ortadadır. İranın durumu, İran əlan 2 şumundan öncə Avropa parlamentində İranın spy pastaranını, ya demək olar o inqilab keşikçilərini qara listəyə aldılar, terroristi listəyə aldılar. Baxın, bunları yan-yana düzəndə bugün nəmsi Ermənistan əldən amana qalmış bir vəziyyətdədir. Ermənistan ələyaq çalır, amma bir əldən dediyim kimi Rusiyaya və İrana yaxın olduğu üçün Avropa bunu qəbul eləmir və buna dəstək vermir. Bir əldən də görür, başqa çarəsi yoxdur, elə bu ölkələrlə nə cür olur olsun bir təhər anlaşsın. Amma İran nə iş görə bilər Ermənistana? İran zaten 30 il əlindən gələni Ermənistana eləyibdi, əlindən gələn köməkli. Bundan artıq bəyit bilirəm, bir iş əlindən gəlsin ki, Ermənistana eləyə bilsin. Məhəmməd bəy, hal-hazırda erməniləri götürsək, ermənilər, yəni Rusiyanın qalibiyyətindən sonra İrandan köçüb gedən ermənilər indi yenidən Rusiyanın, yəqin ki, Rusiya-Ukrayna müharibəsində məğlubiyyətini görür ya orada başının qarışdığını hesab edərək, bir kömək ummayacağını görərək, indi də İrana sığınırlar. Demək olarmı buna? Eynən, sizin dediyiniz kimidir. Mən dedim, bugün nəmsə ermənilərin durumu çox ağır bir durumdur. Yəni, bunların cinə də deyirəm, 3 yerə umut bağlamışdılar. Bu umutlarının biri ki, Rusiyada çökmək üzrədir, bir əldən də Paşinyanın gəldi və Paşinyandan sonra ermənilərin biraz o batı dünyasına göz tikmələri, yəni Putini də biraz incitdi və biz bunu Qarabağ savaşı maceralarında da biz buna şahid olduq. Yəni, artıq bunlar Rusiyadan bir çox şey bilmirlər. Dediyim kimi, İranla münasibətlərdə, baxın, bunları biz bir gün nəzərdə alırıq ki, indi Ermənistan durub gəlib İranla münasibətlərini ciddiləşdirmək istəsə, Batı dünyasını qarşısına alır. Harada qalsın ki, İran özü ağır ambargolar, sanksiyalar altındadır və Ermənistana gəlişmək üçün demək olar, enerji konusunda və başqa yollarda o qədər köməklik eləyə bilməyəcəkdir. Amma sizin dediyiniz tam doğrudur. Bunlar gözlərini də İrana tikiblər, İrandan yardım da istəyirlər və zaten İran da Ermənistana hər halükarda yardım etmək istəyir. Amma nə qədər yardım edə bilər, bu söz konusudur.